Bilim insan bazen özünü sevmir. Özünü sevme bu biz ele bilirik ki bu egoizmden uygun gelmez. Bu tamam başka bir anlayıştır. Özünü seven bir insan hakikaten özüne değer verecek. Bu insanın özüne güveni de yüksek olacak ve özünde içinde məhəbbət olan bir şəxs digərlərinə də məhəbbəti verə biləcək. İnsan özünü sevəndə minimum həyatda minimum nəticələrə qani olmayacaq. Bu istəyəcək həm mənəvi tərəfdə, həm maddi tərəfdə ən yüksək nəticələr əldə eləsin. İnsan nəyə görə belə deyim, elmi mövzularda və yaxud da ki maddi mövzularda ən minimuma qani olur? Çünki özünü ona layiq bilir. Bir insan əgər öz dəyərini yüksək bilsə, bir insan fikirləşsə ki mən buna layiq deyiləm, daha çoxuna layiqəm. Bu insan daha çox çalışacaq və əslində özünə olan sevgi egoist insanlardan fərqli olaraq bu onu hərəkətə gətirəcək. Egoist insanlar istəyirlər ki, bu cəmiyyətin mərkəzi olsun, heç bir iş görməsinlər, hamı bunların ətrafına fırlansın. Ancaq özünə sevgi hansı ki özünə dəyərlə bərabərdir, o insanı hərəkətə gətirəcək.